Hörmətli müəllimlər, əziz şagirdlər, dəyərli kanal izləyiciləri, hər birinizi yenidən xoş gördük. Dövr operatoru ədədlər üzərində əməllər bölməsinin Python suallarına baxmışdıq. 141-ci suala qədər yazılı tələb olunan suallar işləmişdik. Bugün isə 141-ci sualdan etibarən suallara baxacağıq. Sualların izahına keçmədən öncə belə bir fikir bildirmək istəyirəm. Hörmətli abituriyentlər, sizin qarşınıza müxtəlif kitablarda olan suallar çıxa bilər. Hətta bu video izahlar qarşınıza çıxa bilər. Sizdən istədiyimiz budur ki, sadəcə bu videolara baxmaqla iş bitmir. Nəyə fikir verəsiniz? Qarşınıza çıxan hər tip məsələni ilk öncə çalışın, kompüterdə proqram üzərində işləyin və kodun doğru və ya yanlış işlədiyindən, baxın nəyə görə yanlış işlədiyini düşünün. Və eyni zamanda proqram üzərində yazdıqdan sonra bir müddətdə kağız üzərində, dəftər üzərində praktik edilməlisiniz və bu praktikanı o qədər artırmalısınız ki, həm məsələni daha doğru şəkildə yazdığınızdan əmin olasınız, həm də sürəti nəzərə alasınız. Bilirsiniz ki, informatikada sualları işləmək üçün daha çox vaxta ehtiyac var. Odur ki, daha qısa bir müddətdə əslində bunları işləyib yekunlaşdırmağı bacarmalısınız. Biz isə keçid alaq 141-ci sualdan etibarən sualların izahına. Deməli, ilk öncə belə bir sual var. Klaviaturadan daxil edilmiş sətirdəki hər simvoldan yalnız birini siyahıya əlavə edən proqramı Python dilində yazın. İlk öncə məsələni oxuduq və düşünməyə başlayaq ki, bizdən nə istənilir? Deməli, belə bir nümunə var. Hər simvoldan birini. Yəni, bizim boş siyahımız var, hərəsindən birini atacağıq. Və buna da baxmaq üçün əslində fərqli variantları yoxlaya bilərsiniz. Gəlin, ilk öncə belə bir şey yazaq. İlk öncə n bərabərdir input. Gördüyümüz kimi bir sətir daxil edilir. Bunu bu şəkildə də yaza bilərsiniz. N bərabərdir str input da yaza bilərsiniz. Məna etibarən eynidir. Hər ikisi default olaraq bu da sətir tipidir və bu da sətir tipidir onsuz da. Odur ki, fərq eləmir. Adətən belə yazırıq. Biz sətrimizi daxil etdik və sözsüz ki, bir dənə boş siyahımız da olsun ki, həmin o simvolları ora atacağıq. Və sətir tipində olduğunu nəzərə alıb biz artıq həmin sətrin içərisindəki elementləri bir-biri yoxlaya bilərik. I, in, n. I dediyimiz, əgər riyaziyyat ifadəsini nəzərə alsaq, R-dir, I-dir, Y-dir, A-dir, yəni bu şəkildə T-yə qədər gedir. Yəni bütün simvollar deməkdir. Gəlin ilk öncə belə bir şey deyək. S.append I. Bu bizə nə verəcək? Və print S-ə versək, baxaq görək. Deməli, elə həmin ifadəni yazsaq burada, riyaziyyat yazdıq və görürsünüz ki, hər simvolu atdı siyahıya. Yəni, hərəsindən birində bütün hamısını atdı və təbii ki, verdiyimiz şərtə görə də bunu eləməsi lazımdır. İndi bizə lazımdır ki, bu siyahıya yalnız birini atsın. Odur ki, belə bir iş görə bilərəm ki, bu siyahının içərisindən baxın. Əgər mənim üzərində olduğum elementdən burada yoxdursa, o zaman atsın. Bunu necə yaza bilərik? Bunu yazmaqdan ötürü belə bir if verəcəyik. If. Yəni, bunun içərisində yoxdursa, deməli, həmin elementin sayı sıfırdırsa, o zaman belə bir şey yaza bilərik. S.count I bərabərdirsə, sıfırdırsa, o zaman atsın. Baxın, riyaziyyatı yazdığımız ifadəyə fikir versək, burada R-dan görəcək, orada yoxdur atacaq, I yoxdur atacaq, Y yoxdur atacaq, A atacaq, Z atacaq və I-yə gəldiyi anda artıq burada I atmışdı deyə bu siyahının içərisinə. Növbəti I-ni gələndə artıq atmayacaq və eləcə də digər şəkildə oxşar simvollar olarsa. Və yoxlayaq, baxaq, görək ki, həqiqətən elə olduğunu. Eyni ifadəni yenə burada yazsaq və baxırıq ki, hərəsindən bir simvol atdı. Və bunu S.count sayı bildirdi. Bunu bu şəkildə də yaza bilərsiniz. Yenə gəlirəm burada. S.count I bərabər 0 əvəzinə elə normal belə də deyə bilərsiniz. Not in n. S daha doğrusu. Siyahımız S-dir. Həmin o I S-də yoxdursa, bəlkə də bir çoxlarınız üçün bu daha belə deyək də anlaşıqlı ola bilər. Orada yoxdursa, o zaman atsın və yenə də yoxlaya bilərik. Bu arada başqa bir ifadə də, yəni normal ədəd olan ədəd rəqəmləri də daxil edə bilərik və yoxlasaq da bunu yenə də 2, 5, 6 gördüyünüz kimi hərəsindən birini bura göndərmiş oldu. Və yaxud da ki, burada əslində I not in S yox, bunu da yaza bilərsiniz. Bəzən şagirdlər bunu qarışdıra bilərlər ki, görəsən bu I not idi, yoxsa əksinə idi. Bunun heç bir fərqi yoxdur. Yəni, bu şəkildə də yazıla bilər. Yəni, eyni məniyə xidmət edəcək. Bu birinci sualın izahı. Yenə də fərqli variantlar yoxlaya bilərsiniz. Çox da belə uzatmayaq.
142-ci sual. Klaviaturadan daxil edilən ikilik ədədi 8-ci sayısını çevirib çap edən proqramı Python dilində yazın. Say sistemləri mövzusunda bu tip məsələləri işləmişik. Əgər yaxşı başa düşmüsünüzsə, bunun kodunda yazmaq rahat olacaq sizin üçün. Deməli, bunu yenə də başqa variantlarla yoxlaya bilərsiniz. İlk olaraq ağla gələn budur ki, bəlkə də ikilik ədədi 8-ə keçirmək üçün birinci onluğa keçirdək, ikilikdən onluğa keçək və ardınca onluqdan 8-yə keçək. Növbəti variant isə deyək ki, bizim birbaşa ikilikdən 8-yə keçmək üçün necə edirdik? Biz bunu 300 qruplaşdırmış olurduq. İkincinin üzərində durmaq istirdim, amma gəlin elə hər ikisini yazmağa çalışaq. İlk öncə ikilikdən onluğa necə keçirik? Və keçmədən öncə xatırlatmaq üçün deyək ki, əgər bizim belə bir ifadəmiz varsa, bunu biz onluq sayısını göstərməkdən ötürü bu şəkildə yaza bilərik. 1, 2, 4, 8 şəklində yaza bilərik ya da 0, 1, 2, 3 də yazıb bu şəkildə gedə bilərik. Hər bir simvolu 1 vuraq 2 üssü 3. Üstə gələk 1 vuraq 2 üssü 2. Üstə gələk 0 vuraq 2 üssü 1. Üstə gələk 1 vuraq 2 üssü 0. Baxırıq ki, burada 4 simvol var və ən böyük qüvvət 3'dür. Yəni, o zaman simvolların sayından bir vahid az. Və hər dəfədə 3, 2, 1, 0 görürsünüz, bu azala gedir son rəqəm bitənə qədər. Deməli, bu ifadəni biz sətir tipinə çevirsək, içərisindən rahat şəkildə gəzə bilərik. Və hər dəfədə bu şəkildə yoxlaya bilərik. O zaman simvolların sayını necə tapacağıq? Bilirik ki, len funksiyası var. Sətirlərdə ya da siyahılarda simvolların sayını, elementlərin sayını tapa bilir. Odur ki, len n yoxlaya bilərik. Və nəzərə alsaq ki, bu int tipindədir. Len str n yoxlaya bilərik. Bunu Q ilə işarələsək, deyək ki, qüvvət. Və sözsüz ki, bundan da biri çıxarıqsa, biz ən böyük qüvvəti almış olacağıq. Və növbəti adımda isə həmin o Q-ni bir vahid azaldacağıq. Q bərabər Q çıxaq 1 yazmaqla. Deməli, yazaq. 142-ci sual. Gəlirik burada. N bərabərdir int input. Bunu birbaşa input da yaza bilərsiniz. Yəni, inti sonradan işlətməyəsiniz deyə str çevirməsiniz, amma bu şəkildə yazdım mən. Deyək ki, Q bərabərdir len str n. Bunu yazdıq və çıxaq 1. Ən böyük qüvvəti tapdıq. Bundan sonra bizə bir S cəmi deyək lazım olacaq ki, biz 2-yə vurduqdan 2 üssü şəklinə vurub hesabladığımız anda bunu da cəmləyə bilərik. Və bizim artıq n-imiz hələ ki ədəd tipindədir. Biz burada çevirdiyimizə görə sadəcə bunu hesabladıq. Amma mənimsətmə eləmədiyimizə görə bu da hal-hazırda hələ ki ədəd tipindədir. Odur ki, for i in n yazaramsa bu işləməyəcək. Amma str yaza bilərəm. Hətta bu işi görməyək deyə belə də yaza bilərsiniz. İlk öncə n bərabərdir str n deyə bilərik. Öncədən n çevirə bilərik. O zaman burada str-ə çevirməyə ehtiyac yoxdur. Sadəcə len n yazsaq və Q bərabər len n çıxaq 1 yazsaq bu məsələ həll olacaq və onu da nəzərə alsaq burada artıq belə yekunlaşdıra bilərik. Burada gördüyünüz kimi belə bir formaya saldıq. Artıq bizim n-imiz str tipindədir, qüvvət qaydasındadır və s cəmi də var. Və deyəcəyik ki, s bərabərdir, s üstə gələk, i vuraq 2 üstü q. Amma fikirləşsək ki, burada n sətir tipindədir və o zaman bu i də sətir tipindədir deyə biz də bunu nə etməliyik? Intə çevirib sonra 2-yə vurmalıyıq. Və az öncə də dediyimiz kimi Q çıxaq 1 yazırıq. Baxaq görək biz nəyi aldıq? Print S yazsaq. Və yoxlayıram burada. Deyək ki, ikili sayısını verilmiş bir ifadəni yazıram. 1, 1, 0 və həqiqətən də 6 olduğunu bilirik. Bu şəkildə yazdıq. Deməli, onluq say sistemindən keçirdik. Onluq say sistemini keçirmişiksə biz eyni ifadəni biz 8-liyə də keçirməliyik. Deməli, biz aldığımız deyək ki, bir ifadəmiz 28 olacaqsa, bu onluqdadırsa, bunu da 8-li say sistemini keçirməkdən ötürü 8-ə bölməliyik. Və 8-ə böləndən sonra həm tam hissəni, həm də qalığı nəzərə alırıq. 3 dəfə 8, 24 yazsaq, 8, 4, 4 bu şəkildə deyək ki, yazacağıq. Odur ki, 8-ə böləcəyik. Həm qalıq, həm də tam hissəni. Artıq bizim ədədimiz S-dir. Yəni, onluq say sistemində tapdığımız ədəd S-dir. O zaman while S böyükdür 0.
Sıfırdan böyük olduğu müddətdə Q bərabərdir S faiz 8. Bunu yazırıq. Və S də bərabərdir S bölək 10. 8. 8-i sayısını keçirir və 8-i də bölürük. Deməli, bunu burada yazdıq. Amma bizim istifadə edədiyimiz bu Q-nü də nəzərə almalıyıq. Odur ki, belə bir T bərabərdir boş sətir götürürük və T bərabərdir S deyir Q üstə gələk T. Niyə S deyir Q plus T yazdıq? Ona görə yazdıq ki, bizim T'miz burada gördüğünüz kimi sətir tipindədir. Amma Q isə ədəd tipindədir. Bilirsiniz ki, sətir tipindən ədəd tipini toplaya bilmirik. Odur ki, S deyir Q yazdıq. Sətir tipində olduğunu nəzərə alıb S deyir Q plus T yoxsa T plus S deyir Q məsələsi də fərqlidir. Bunu da ona görə öndə yazdıq. Niyə? Çünki bizim son aldığımız deyək ifadə öndə olmalıdır. S deyir Q plus T yazırıq. Və bunun da ardından print artıq Q-nü çapa verə bilərik. Print T-ni daha doğrusu çapa verə bilərik. Və artıq yoxlaya bilərik. Deməli, burada yoxlayıram. 1, 1, 0, 0, 1 bu şəkildə yazdıq və 31 ədədini verir. 25 onluq sayısında qarşılıdır. 31 isə 8 isə. Həqiqətən baxanda 300 qruplaşdırsaq 1 buradadır və 1, 2, 3 isə buradadır. Deməli, biz artıq bu üsulla məsələni həll etmiş sayıla bilirik. Amma bu bir qədər bəlkə də uzun sayıla bilər. Və yaxud da ki, alternativ olaraq digər variantda necə yaza bilərik. Digər variantı burada yazmadan öncə gəlin bir dənə baxaq. Deməli, bizdə lazımdır ki, belə bir ifadə 1, 1, 0, 1, 0. Deyək ki, bu sadəcə nümunədir. 2-li sayəsində. Biz 8-li sayəsini keçmək istəsək, bunu 300 qruplaşdırırdıq. Və deyək ki, bura tamamlanmadısa, biz qarşısına 0 əlavə edirik. Yox, belə bir ifadə olsaydı, 1, 0, 1, 0, o zaman 2 dənə 0 əlavə edəcəydik. Yox, əgər 1, 1, 1, 0, 1, 1 olsaydı, o zaman ehtiyac yoxdur. Yəni, artıq 3-ə tamamlaya bilirdik. Bunu da nəzərə almalıyıq ilk öncə. Deyək ki, biz ədədin rəqəmlərin sayına baxaq. Əgər ədədin rəqəmlərin sayı 3-ə tamamlanmırsa, ilk öncə biz onu 3-ə tamamlamağa çalışaq. Ondan sonra keçid alacağıq digər mərhələyə. Deməli, gəlirik burada. Yenə də biz belə bir ifadə yazırıq. N bərabərdir int input. Və bunu da yenə də çevirək sətir tipinə. Və yoxlayaq ki, while len n, yəni simvolların sayı faiz 3 bərabər deyilsə 0. Yəni 3-ə tam bölünmürsə, o zaman həmin o n-in qarşısına bir 0 əlavə edək. 0 üstə gələk n. Baxaq görək biz nə edirik. Print n. Deməli, burada belə bir ifadə yazırıq. Əgər biz 1, 1, 0, 1 yazdığımız anda, baxın, burada görürsünüz artıq 3-ə bölünəcək sayı çatdırdı. Qarşısına 2 dənə 0 əlavə elədik. Yox, deyək ki, biz əgər 1, 1, 1 yazsaq, heç bir şey eləməyəcək. Çünki artıq 3-ə bölünür. Yəni, buna əlavə ehtiyac yoxdur. Deməli, ilk işimizi gördük. Bunu bu şəkildə formalaşdırdıq. Növbəti addımda biz bunu 300 qruplaşdırdığımıza görə artıq rahat içərisində gəzə bilərik. Və hər birinin də üstünü bu şəkildə yazırdıq. 1, 2, 4 qaydası ilə. 1, 2, 4 qaydası ilə. Deməli, birinci simvolu biz vuracağıq 4-ə. İkincini vuracağıq 2-yə. Üçüncünü 1-ə, yəni özü, belə deyək. Sonra əlavə olaraq növbəti ifadəyə keçəcəyik. Və bunların da indekslərinə fikir versək, deyək ki, bunun indeksi 0-cı indeksi, axı bu sətirdir, 0-cı indeksdədir. 1, 2 olacaq. Növbətiyə keçəndə artıq bu 3-cü indeksdə olacaq. Odur ki, 0-dan 3-ə keçəcəyik və həmin indeksi 3 bayat artıra bilərik. Yenə də gələcək 3, 4, 5, növbətiyə keçəcək 6-cı indeks. Yəni, təbii ki, bu ədədin rəqəmləri sayından asılıdır. İndi onu yazmağa çalışırıq və belə də yazaq. Deməli, bizim ifadəmiz bəllidir. N hazırdır. For i in range yazırım. Bunu for-la yazırıqsa lap rahat. 0-dan biz baxacağıq, həmin o deyək ki, ədədin bütün rəqəmlərini yoxlamamız lazımdır. Len n-ə qədər getməyimiz lazımdır. Və elə 3-ü burada yazsaq, növbəti ifadədə 3 artacaq onsuz da. Və bunu yazdıqdan sonra bizə bir ifadə lazımdır ki, burada başlanğıc olaraq bunun qiymətini yazaq. Deyək ki, S bərabərdir, S üstə gələk.
Yoxlamalıyıq ki, n'in, həmin bu n'in i'nci indeksə duran elementi, n'in i'nci indeksə duran elementi. Bunu vurmalıyıq 4'ə. Və burada gördüyünüz ki, 1, 2, 4 qaydasını nəzərə aldığımıza görə 1, 2, 4. İlk ifadəni 4'ə vururuq. Bu deyək ki, 0-cı indeksə duran elementdir. Növbəti isə 0 plus 1-ci indeksə duran elementdir. Və o zaman bunun üzərinə gələcəyik. Həmin bu n'in i plus 1-ci indeksə duran elementi vuraq 2'yə. Və üstə gedək. Yenə də nə yazırıq? N'in i plus 2-ci indeksə duran elementini də elə vuraq 1 də yaza bilərik. Elə yazmaya bilərik. Sadəcə bu uyğunluq pozulmasın deyə belə yazdım yəni. Amma bu n-i axı sətr tipindədir. Odur ki, mən bunu intə çevirməliyəm ki, bunu vura bilim. İntə çevirdik. Hər birini intə çevirməyimiz lazımdır. Int və bu şəkildə də gəldik. Burada yazdıq. Və eyni zamanda da int bu şəkildə gəldik, yazdıq. İntə çevirdik, vurduq. İntə çevirib, vurduq. Bunları intə çevirib, vurduq. Amma bu ifadəni də vurandan sonra yekun nəticəni bir formada qruplaşdırırdıq. Yəni, bir daha başqa bir nümunə yazaq. Elə burada yazaq. Deyək ki, 1, 1, 0, 1, 1, 1, 0, 1. Bu şəkildə formalaşdırsaq. Burada 0 yazsaq. 1, 2, 4, 1, 2, 4, 1, 2, 4. Yəni, buradakı ifadələri vurduq. 0'a vurduğumuza görə onsuz da bu sayılmayacaq. Bunları vuracaq. Yəni, 1 olanlar bu 3 olacaq. Və növbəti bu alacağımız buradakı yenə də 3'ü bunun yanında yazsın. Və ona görə biz bunu təzədən sətrə çevirək ki, bu 3, 3 görünsün. Yoxsa int tipində olsa artıq bunu 6 deyə hesablayacaq və üstünə də burada 5'i gəlmiş olacaq. Bizim istədiyimiz alınmayacaq. Odur ki, bu ifadəni təzədən biz sətrə çeviririk. STR deyirik və gəlirik burada da mötərizəni bağlayırıq. Bundan sonra gəlirik print S yazırıq. Başlanğıc qiymət necə götürəcəyik burada və gəlirik burada S bərabərdir. Bunu yazırıq. Boş sətr. Həmin o ifadənin üzərinə sətr tipində olan ifadə gəlirik ki, bu normal qaydada işləyə bilsin. Deməli 1, 1, 0, 1, 1, 1 yazsaq, baxın burada 67'ni almış olduq. 7 bu edir və 6 da bu edir. Düşünürəm ki, bu variant daha rahat, daha yığcam gələ bilər. Amma sözsüz ki, hər iki variant doğru sayılır. Keçək o zaman 143-cü suala. Klaviaturadan daxil edilən natural ədədin 8-ci say sisteminin ədədi olub olmadığını yoxlayan proqramı Python dilində yazın. Natural ədəd daxil edəcəyik. Deməli, 0-dan böyük ədəd daxil edəcəyik və 8-ci say sistemi rəqəmi olub olmadığına baxacağıq bir növ. Deməli, həmin daxil etdiyimiz ədədi 208 isə rəqəmlərini tapaq və rəqəmlərini tapdıqdan sonra bunu yoxlayaq ki, 7-dən böyükdürsə, yəni bilirsiniz ki, 8-ci say sistemi rəqəmi 8-dən kiçikdir. 8 daxil deyil. 0'dır, 1'dir, 2'dir, 3'dür, 4'dür, 5'dir, 6'dır, 7'dir. Və bu artıq 7'dən böyüksə deməli mövcud deyil. Və eyni zamanda əks halda da mövcuddur yaza bilərik. Bir variant budur. İkinci variantda 8-ci say sistemi rəqəmləri bəllidir. Axtardığımız elementin rəqəmləri bunun içərisində yoxdursa, deməli mövcud deyil. Yəni bu şəkildə də yazmış ola bilərik. Və odur ki, baxaq görək necə yazırıq. 143-cü sual. N bərabərdir int input. Bu bizim 8-ci say sisteminə daxil edəcəyimiz ədəddir. Və n bərabərdir, daha doğrusu belə bir şey yazaq. R bərabərdir, elə ilk öncə bunu yazaq. 0, 1, 2, 3, 4, 5, 6, 7. 8-ci say sistemi rəqəmlərini yazdıq. For i in n yazmıram çünki n ədəd tipindədir. STR-i burada da yaza bilərsiniz. STR-in bunun içərisində yoxlayacağıq. If i not in R artıq orada yoxdursa, buna deyə bilərik ki, print mövcud deyil. Mövcud deyil. Və hətta burada break verə bilərik. Bunu fərqli variantda yazacaqdım, amma belə yaza bilərik. If bunu yoxladı, break desin. Əks halda print mövcuddur. Bu şəkildə yazdıq və yenə də bunu yoxlaya bilərik. Deyək ki, 208 yazıraq, mövcud deyil. Bu şəkildə nəticəni görmüş oldunuz.
və eyni zamanda 156 yazırıq, mövcuddur nəticəsi çıxmış oldu. Bir variant budur. Yəni həmin bu rəqəmin içərisində olub olmadığına baxın. Bu arada else'in də for ilə işləmə prinsipini diqqət edin. Yəni bu doğru yazılış qaydasıdır və 2 gün öncə yəni bir sual paylaşmışdıq. Bu variantdan da istifadə olunmuşdu həmin ifadədə. Qısa videolar sitəsindən baxa bilərsiniz. Bu variantda ola bilər və yaxud da ki yenə də düşünə bilərsiniz ki yenə gəldik buradan n bərabərdir. Elə bunu burada yazaq. Artıq breakdən istifadə eləməsəz necə ola bilər? 0, 1, 2, 3, 4, 5, 6, 7 bunun içərisindən yoxlaya bilərik və deyərik ki not in air əgər burada yoxdursa bir s dəyişəni götürərik. S bərabər 0 götürə bilərik. Və burada yoxlaya bilərik ki o zaman s bərabərdir s plus 1. S artıq qiymətin dəyişibsə, yəni ən azı 1 olubsa, deməli artıq burada olmayan bir ifadə var. O zaman da if'in şərtini burada vermiş olmalıyıq. Və burada da gəlib yazırıq. If s böyükdürsə 0-dan print mövcud deyil. Mövcud deyil. Əks halda mövcuddur. Bu şəkildə də baxa bilərdiniz. Baxaq görə yenə də deyək ki 209 yazıram, mövcud deyil nəticəsi çıxmış olur yəni. Yəni bayaq dediyimiz kimi, yəni rəqəmlərinə baxarsınız, 7-dən böyük varsa artıq deyil. Siyah şəklində formalaşdırıb saya bilərsiniz və sair və axır. Bu qədər yetərlidir düşünürəm. 144-cü sual. Əmanətçi banka 100 AZM məbləğində əmanət qoyur və hər növbəti ay əmanət məbləği ondan əvvəlki ayın əmanət məbləğinin 5%. 5% nə deməkdir? %5 deməkdir. Artır. Ən azı neçə aydan sonra bankda olan əmanət məbləği 200 AZN-i keçər. Yəni 200 AZN-i keçməsi üçün böyük bərabərdir 200. Bu məsələni həll edən proqramın Python dilində yazın. Deməli, belə bir iş görək. İlk başda banka 100 AZN məbləğində əmanət qoyur və hər növbəti ay. Birinci ay 100 AZN-dir və o zaman bunun başlanğıc qiyməti deyək ki bir n bərabərdir 100 götürürsə, həmin ay s bərabərdir 1-dir. Birinci ay budur. Artıq dövrün içərisinə girdikdən sonra s-i artıracaq və hər dəfədə bunu 5%-ə vurmuş olacaq. Bunu da gəlin yazaq. 144-cü sual. İlk olaraq n bərabərdir int input. Bunu yazdıq. Bunu yazdıqdan sonra, daha doğrusu bizim n-imiz bəllidir. N bərabərdir 100 yazıram. S isə bərabərdir 1-dir. Yəni birinci ay budur vəziyyət və while burada yazıram ki n kiçikdir, bərabərdir 200. O zaman nə edəcəyik? Həmin n bərabərdir n üstə gələk n vuraq 0,5. Bunu da bu şəkildə yazdıq. Və sonra s ilə bərabərdir s üstə ilə 1. Print s-i burada yazırıq. Və baxaq görək 16 göstərir. Hər halda bu şəkildə olacaq. Cavab 144-cü sualdır. 145-ə baxaq görək nə deyir orada. Dülgər ilk gün x kiçikdir 30 sayda detal hazırladı. Hər növbəti gün əvvəlki gündə hazırladığı detaldan 5 ədəd daha çox detal hazırladı. Ən az neçə gündən sonra Dülgərin hazırladığı detalların ümumi sayı 100-dən çox olar. Bu məsələni həll edən proqramı Python dilində yazın. Bu da bir növ eyni suala bənzər sualdır. Deməli, bizə lazımdır ki, ilk öncə yazaq nə? İlk gün x kiçikdir 30 sayda detal hazırladı. O zaman x-dan yazaq. X bərabərdir int input. Yəni bu 30-dan kiçikdir deyir şərtdə. Elə daxil eləməliyik. S bərabər 0-dır. Yenə də bu deyək ki, sayı bu şəkildə qeyd elədik. While x deyib C yazıram burada. X. While x kiçikdir, bərabərdir 100. Bunu yazdıq. Artıq burada yazmalıyıq nə? X bərabərdir. X üstə gələk. Necə deyirdi? Hər növbəti gün əvvəlki gündə hazırladığı detaldan 5 ədəd daha çox. Üzərindən 5 gələcəyik. X üstə ilə 5 və sözsüz ki, S ilə bərabərdir. S üstə ilə 1. Print S. Print S burada yazdıq. Bu da məsələnin həlli. 100-dən kiçik bərabər
Dilgər ilk gün X2 detal hazır, hər növbəti gün əvvəl gün hazırladığı detaldan 5 ədəd çox detal hazırladı. Ən az neçə gündən sonra Dilgərin hazırladığı detalların ümumi sayı 100-dən çox olar. Nə eğer ki 100-dən kiçik bərabərdirsə, bu işi gördük. Üzərinə 5 gəldi və S də üzərinə 1 gəldi. Print S. Keçək 146-cı suala. Klaviaturadan daxil edilmiş çoxrəqəmli natural ədəddən bu ədədin ilk və sonuncu rəqəmlərinin cəmi çıxmaqla yeni ədəd alınır. Bu proses ədəd müsbət ədəd olduqca davam etdirilir. Daxil edilmiş natural ədəd üçün bu prosesin neçə dəfə yerinə yetirildiyini çap edən proqramı Python dilində yazın. Belə bir nümunə var. Deməli, bizə lazımdır ki, həmin bu ifadənin ilk və son rəqəmlərinin cəmini tapacağıq və bu ədəddən həmin cəm çıxılacaq. Deyək ki, 595-dən çıxacağıq 10. Alınan qiyməti tapacağıq və ondan da yenə də ilk və son rəqəmlərinin cəmini çıxacağıq. Deməli, sətir və intdən istifadə etsək, bunu rahat həll edə bilərik. 146-cı sualı bu şəkildə yazırıq. İlk öncə n bərabərdir int input. Artıq bizim ədədimiz daxil olunur və burada da nə edirik? Yenə də s bərabər 0 götürürük. Yəni bu bizim sayımız olacaq. Nə qədər ki n 0-dan böyükdür, n böyükdürsə 0-dan, bu zaman n bərabərdir n çıxaq. Həmin bu n ədədindən çıxacağıq. N ədədin STR-ə çevrilmiş formasından ilk və son rəqəmlərin cəmi. Bunu nəzərə almaqdan ötürü belə bir şey deyək. Deməli, n-dən çıxacağıq. STR n. İstəyirsiniz bunu gəlin başqa bir dəyişənə mənimsədək. K bərabərdir STR n olsun və n bərabərdir n çıxaq. K artıq STR tipindədir və K-nın 0-cı indeksdə duran elementi üstə gələrək K-nın axırıncı dediyimiz mənfi 1-ci indeksdə duran elementi. Və sözsüz ki, bunları intə çevirək ki, bunları toplaya bilək. Int bu şəkildə yoxladıq və n-dən çıxdıq və bunu da mötəriciyə almağı unutmayaq ki, çünki rəqəmlərin cəmini çıxmalıyıq. S bərabərdir S üstə edək 1 və print S. Yazdıq bu şəkildə. Nümunədə bizə nə deyirdi? 595 var məsələn. Baxaq buna. 595, 60 çıxmış oldu. Yəni ki, anlaşıldı oldu. Burada birinci rəqəmi, yəni 0-cı indeksdə duran elementdən axırıncı indeksdə duran mənfi 1. Bunu linka çıxaq 1 də yaza bilərdik, amma elə mənfi 1 də yazıb bu şəkildə formalaşdıra bilməyimiz mümkündür. 146-cı sual idi. 147-ci sual. Klaviaturadan daxil edilən 4 rəqəmli ədədin bütün rəqəmləri cütdürsə yes, əks halda no çap edən proqramı Python dilində yazın. Yenə də rahat sualdır və fərqli variantlarla çox yaza biləcəyiniz sualdır. Deməli, bütün rəqəmləri cütdür. Bütün rəqəmləri cütdürsə, o zaman belə bir iş görək də. Yəni, deyək ki, 1234 ədədə daxil edirəm. Burada mən cüt rəqəmlərin sayı əgər bütün rəqəmlərin sayına bərabər deyilsə, o zaman no çıxması lazımdır. Yox, burada çünki təklər var. Bu da təkdir, bu da təkdir. O zaman cütlərin sayı 2-dən olacaq. Ümumi rəqəmlərin sayı 4-dür. Bu da bərabər deyil. Ya da belə bir ifadə yazsaydıq, cütlərin sayı ilə ümumi rəqəmlərin sayı bir-birinə bərabərdir. Ya da cüt rəqəmləri ayrıca bir sətirdə yaza bilərsiniz. Yəni bir neçə variant ya da tək-tək yoxlaya bilərsiniz. Deyək ki, gələk yazaq. 4 rəqəmli natural ədədin daxil edən 4 rəqəmli natural ədədin bütün rəqəmləri cütdürsə. 147. Burada şərtdə 4 rəqəmli deyirsə və bizim də daxil etdiyimiz ifadə 4 rəqəmlidir. Onu nəzərə alırıq. N bərabərdir int input. Yox, mütləq ki, həmin bu 4 rəqəmli olub-olmadığını yoxlamaq istəyirsə, verəcəyiniz aralıq bəllidir. Yəni, neçədən böyük, neçədən kiçik bu aralıqdadırsa, deməli, bu edəcək. Əsas burada iş o kodu yazmaq üçün necə edə bilərik? Yenə də S bərabərdir bir 0 götürdük və hətta gəlirik buradan n bərabərdir str, n də yazırıq. Bunu da sətir tipinə çevirdim. Və deyirəm ki, for in n. N sətrinin artıq içərisinə gəzəcəm və deyəcəm ki, if str-ə çevirmişdim deyə i də str olmuşdu. Ona görə yenidən intə çevirirəm. Faiz 2 bərabərdirsə 0-dırsa, o zaman s bərabərdir s üstə ilə 1.
Yəni cüt rəqəmlərin sayını hesablasın. Bu proses davam edəcək. Və nəhayət burada yoxlaya biləcəyik ki, if artıq bu s əgər bərabərdirsə len n-ə, bunu bu şəkildə yazdıq, o zaman yes çıxarsın. Print yes. Və eyni zamanda əks halda da no çıxartması lazımdırsa, gəlin onu da yazaq. Burada yoxlayıram. 2, 6, 8, 4. Yes çıxartdı və bütün rəqəmləri cüt olduğunu burada görürük. Yox, bu şəkildə bir ifadə çıxartdı, yazıqsa, no çıxardacaq. Yəni, bu növbəti bir variantda da yazmış oluruq. Bunu az öncə dediyimiz üsulla da yazsaq, bəlkə də sizə daha aydın ola bilər o. Həmin üsul aydın ola bilər. Əgər int ifaiz 2 bərabərdirsə 0-a, daha doğrusu bərabər deyilsə 0-a, yəni bu təkdirsə, o zaman burada yazaq ki, print no və no yazdıqdan sonra artıq bunu break edə bilərik. Növbəti, yəni bir dənə tək rəqəm gördüsə, növbəti yoxlamağa ehtiyac yoxdur. O zaman da break edəcəyik. No çıxardıb break edəcək. Əks halda isə, yəni for s məntiqini deyirdim, yəqin ki aydın oldu. Əks halda isə print artıq burada yes yazacağıq. Yəni bu cüt deyilsə, deməli təkdir. Ona görə no çıxardı. Yəni hamısı cüt deyil. Bunu faiz 2 bərabərdir 1 də yaza bilərdiniz. Yenə yoxlasaq, bu şəkildə 264-ə yes verdi, 263-ə no verdi, gördüyünüz kimi. 147-ci sual da bu şəkildə yetərlidir. 148-ci suala baxaq. Bütün rəqəmləri cüt olan 3 rəqəmli ədədləri çap edən proqramın Python dilində yazın. Deməli, 3 rəqəmli ədədlər içərisində baxacağıq ki, bütün rəqəmləri cütdürmü? Bunu yoxlamamız lazımdır və odur ki, gəlin baxaq görək onu necə yaza bilirik. 148-ci sual. For i in range. 3 rəqəmli ədəd dediyinə görə 100-dən başlayırıq 1000-ə qədər, yəni 999 daxil. İndi artıq bizim i-ni yoxlamamız lazım ki, bütün rəqəmləri cütdürmü? Yenə də burada az öncəki məntiqlə yoxlaya bilərik. Hər hansı birini yaza bilərik. Gəlin belə yazaq. K bərabərdir str i. Artıq mən bunu sətrə çevirdim və sətrə çevirəndən sonra içərisinə yenə də baxa bilərik. Hətta bunun deyək, gəlin bunu başqa bir variantda yazaq. Normalda az öncə elədiyimiz variantda da yaza bilərik, amma belə də yaza bilərik də, yəqin ki, bunu da bilirsiniz. Artıq rəqəmlərini tapa bilirik. 3 rəqəmli ədədin A bərabərdir i bölək 100. İlk rəqəmi bu şəkildədir. B bərabərdir i-ni, əgər, məsələn, mən bir nümunə yazım burada. Deyək ki, 345. 345. Bunu burada yazdığım anda baxacam ki, 3-ü necə tapıram? 100-ə böləndə tam hissə 3-ü verir. 5-i necə tapacam? Gəlin bunu burada yazaq. C bərabərdir. Həmin bu i-ni faiz 10 deyəcəm. Yəni, qalıq 10 mənə son rəqəmi verdi. Bəs bu ifadəni necə tapa bilərəm? Bu ifadəni 10-a bölərəm, 34-ü tapa bilərəm. Təzədən qalıq 10 deyirəm, 4-ü tapa bilərəm. Ya da 100-ə qalıq bölərəm, 45 taparam, oradan 4 tapmaq olar. Yenə də ya da başqa variantlarla yoxlaya bilərsiniz. Gəlin belə edək. I bölək 10. Artıq 34-dən də biz faiz 10 deyib bu rəqəmləri tapa bilərik. İndi bu rəqəmlərin cüt olub olmadığını yoxlamalıyıq. Və yoxlayacaq ki, if A faiz 2 bərabərdirsə 0 and B faiz 2 bərabərdir 0 and C faiz 2 bərabərdirsə 0. Bu şəkildə yazdıq. Əgər bunların hamısı cütdürsə, A, B, C cütdürsə, o zaman həmin o i deyə bilər ki, bütün rəqəmləri cütdür. Və baxsaq burada yoxlaya bilərik. Bizə hansı ifadələri çıxartdı? Bir qədər. 1 ilə başlayanlar tək rəqəmdir. O zaman 200 ilə başladı. 202, 204, 206 bu şəkildə nəticəni bizə vermiş oldu. Deməli, 148-ci sualı da bu variantda yoxlamış olduq. Sonra növbəti addımda 149-cu sual. Baxırıq nə deyir? Klaviaturun daxil edilmiş çox rəqəmli n natur ədədinin sonuncu 3 rəqəmindən ardıcılığı gözləməklə. Yəni sonuncu 3 rəqəm budur. Ədədin qarşısına 5 rəqəmi yazmaqla. Yəni son 3 rəqəmi. Biz belə deyək, bilirik ki, parça anlayışı var sətirlərdə.
verdiğimiz aralıktan uygun olarak. Biz ne edə bilərik? Bunun simvollarını sayını tapa bilərik. Daha doğrusu indekslərini. Bilirik ki, soldan başlasaq 0, 1, 2 geçsək də sağdan da başlayıb indeksləri yoxlaya bilərik. Axırıncı indeksə -1 deyir, -2-dir, -3-dür. Yəni deməli -3-dən sağ tərəfə fikirləşəcəyik. O zaman son 3 simvol etmiş olur. Və bunun da önünə, yəni bunun da önünə 5 gələcəyik. Və yoxlayaq buradan. Çox rəqəmli inatördən sonuncu 3 rəqəmindən. Bəli. Yoxlayaq burada 149-dur yəqin ki 149-cu sual. 149. N bərabərdir int input ya da yəni elə birbaşa input yazaq. Artıq onun vaxtımız getməsin. Bu ifadənin gəlin ilk öncə bunu yoxlayaq. Deməli bir k bərabərdir n sətrinin mən -1-ci indeksində duran elementi yoxlasam və burada görəcəksiniz ki, print k-nı versəm, deyək ki, bir ifadə yazıram, 250, məsələn, 2563 yazdım, 3-ü verdi. Yox, mən gəlib -2 yazsam, burada baxsaq, yenə də 2500, məsələn, belə bir qiymət yanlış yerdə yazdıq, -2 və gəlirəm buradan, belə bir qiymət yazdım, 6-nı verdi, -2 və sözsüz ki, -3 yazsam, deməli 5-i vermiş olacaq. Və bunu nəzərə alıb, -3 belə yazsam artıq, yəni -3-dən etibarən sona doğru, o da onsuz da son simvolu, yəni son 3 simvolu deməkdir. Yəni yenə də yoxlayaq istəyirsiniz, bir qədər böyük qiymət daxil etsək və baxırıq ki, 421-i verdik, aldıq. Və bunu da aldıqdan sonra artıq belə bir şey yaza bilərik. Elə k-nın içərisində birbaşa yaza bilərik ki, 5 üstə gələk bu ifadə. Belə bir ifadə yazdıq. 897-nin də önündə 5 verdi. Yox, istəsəz ki, mütləq ki, ekranda int tipi olaraq nəticə göstərsin. Düzdür, görüntü etibarından fərqlənməsin, amma nəticə etibarından STR tipində idi. O zaman intə də çevirib çapa verə bilərsiniz. Yəni burada bu şəkildə ifadəni yazmış olduq. Deməli, 5 rəqəmi yazdırmaqla çapa verən qarşısına. Düz yazmışıq da. Növbəti ifadə 150-ci sualdır. Klaviaturdan daxil edilmiş A və B natural ədədləri üçün belə bir şərt var. A B-dən kiçikdir və 1000 10.000 arasındadır. Deməli bu 4 rəqəmli olduğunu deyir bizə. Bütün 4 rəqəmli burada da qeyd edib. A və B natural ədədləri üçün A, B parçasında rəqəmləri fərqli olan bütün 4 rəqəmli ədədləri çap edən proqramı Python dilində yazın. Deməli, rəqəmləri fərqli olanlara baxmamız lazımdır. Burada baxsaq 1000, məsələn, rəqəmləri fərqli deyil. Hər halda bütün rəqəmlərindən söhbət gedir. Bunu yoxlamağımız lazım. Deməli, yenə də ədədin rəqəmlərini tək-tək yoxlaya bilərik. Amma belə bir şəkildə yazmaq istəyirəm. Məsələn, tutaq ki, mən baxıram belə bir ifadə 2, 3, 4, 5, 2345. Burada i-lərin sayına baxacağım. Bunu sətr tipinə çevirdikdən sonra buradakı hər bir rəqəmi yoxlayacağım. Əgər bunun sayı bir dənədirsə, deməli o doğrudur. Yəni müxtəlifdir. Yox, birdən çoxdursa, o zaman artıq bu oxşar burada rəqəm var. Yəni onu nəzərə alırıq və burada yazaq. Yazırıq burada. Deməli 150-ci sual. Bunu bir qədər kiçildək. Deməli ilk öncə for i in range yazıram. 4 rəqəmlə ədəddir. 1000 və 10.000 aralığını burada seçdim. Və bundan sonra biz count funksiyasından istifadə edəcəm. Ona görə STR-ə çevirəcəm, amma elə gəlin belə rahat bu şəkildə yazaq. i-ni STR-ə çeviririk və bundan sonra artıq bir dənə dövr yazıram. For j in k. K sətrinin içərisində gəzirəm və yoxlayacağım ki, burada if k.count j artıq burada j-nin sayı, yəni bir ədədin içərisindəki böyükdürsə 1-dən. Əgər 1-dirsə mənə bu lazımdır. Hərəsindən bir dənədirsə, deməli burada müxtəlifdir. Yox, 1-dən çox varsa, deməli təkrarlanan bir ifadə var. O zaman bura break verə bilərik. Bu mənə lazım deyil. Yəni break. Əks halda artıq if-in içərisində yox, for else məntiqinə əsasən burada yaza bilərik. Print nələr çap eləsin? Print i-ni çap eləsin. Yəni deməli
bu şərt ödənlərsə, təkrarlanan olarsa bu dayandı. Bunun ardında artıq i'ləri çap eləmiş oldu. Deməli, burada baxırıq, artıq bu qiymətləri görmüş olursunuz, müxtəlif qiymətlərdir. Əslində gəlib bunu bu şəkildə də yaza bilərik. Deməli, ilk öncə bu ifadəni buradan götürək. Bizə bunlar lazım olacaq. Bunun içərisindəyik və k bərabər STR i yazdıq. Belə bir şey də yoxlaya bilərik. Set funksiyası ilə bunu bəlkə də daha rahat anlaşıqlıq görə bilərsiniz. If len. Set nə deməkdir? Hər simvoldan birini götürmüş olur və bizim yazdığımız buradakı k ifadəsini hərəsindən birini götürüb. Bu elə bərabərdirsə 4-ə. Deməli, hər simvoldan bir dənədirsə, 4 rəqəmlidirsə bu, müxtəlifdirsə 4-ə bərabər olmalıdır. O zaman print i-ni yazırıq. Əks halda artıq deməli 4 deyil, 4-dən azdır və odur ki, rəqəmləri də müxtəlif deyil daha doğrusu. Yoxlayaq, bu şəkildə də yazdıq və yenə də eyni ifadənin nəticələrini burada görmüş ola bilirsiniz. Set funksiyasından da istifadə edə bilirsiniz. Hərəsindən birini götürmüş olur. Və gəlirik bura 151-ci sual. Rəqəmləri cəmi onların hansına bərabər olan bütün iki rəqəmli ədədləri çap edən proqramı Python dilində yazın. Rahat suallardan birisi də budur. Rəqəmləri cəmi onların hansına bərabər olan iki rəqəmli ədədlərdən söhbət gedir. Deməli, ilk öncə biz gəlin bu aralığı seçək. İki rəqəmli ədədləri və 151-ci sual Python və en daha doğrusu nə ehtiyacı yoxdur. For i in range. İki rəqəmli dediyinə görə 10 və 100 bunu yazdıq. Artıq bizim iki rəqəmli ədədləri burada görmüş oluruq. Və bu iki rəqəmli ədədin rəqəmləri cəmi onların hansına bərabər bütün iki rəqəmli ədədləri çap edəcəyik. Rəqəmlərini tapacağıq ki, rəqəmləri cəmi hansına bərabər olanlar varmı? Deməli, burada da i-ni tapmaq üçün, daha doğrusu i iki rəqəmlidir, a-nı tapacağıq. i bölək 10. Bu ilk rəqəmi verir. Nümunə olaraq burada belə bir şey yazıram yenə də. Tutaq ki 25. 25-i 10-a böləndə biz 2-ni alırıq. Və eyni zamanda 25-i, yəni burada i-də onu əvəz edən, 10-a faiz olaraq, yəni böləndə qalığı tapırıq. Yəni o da 5-i verir. Yəni 25-i 10-a böləndə qalıq 5. Artıq biz ədədin, iki rəqəmli ədədin rəqəmlərini tapdıq. O zaman belə bir şey yoxlaya bilərik. If a vuraq b bərabərdirsə a plus b-yə. A üstə gedək b-yə. A üstə gedək b-yə. Əgər bunlar bir-birinə bərabərsə, o zaman print i-ni çap edək. Yəni həmin ifadəni özünü çap edək. Və bunu da yazdıq və beləliklə 151-ci suala qədər gəlib çıxdıq. Belə dəyərli yoldaşlar, ümid edirəm ki, bu sualları baxacaqsınız, izləyəcəksiniz və ən nəhayət yararlanacaqsınız. Və əgər xoşunuza gəlirsə, əgər nələrsə öyrənirsinizsə, videonu bəyənməyi və geri dönüş edərək rəy yazmanızı xahiş edirəm. Hər birinizə uğurlar. Növbəti videolarda da sözsüz ki, sətirlər və siyahılarla bağlı olan, yazılı tələb olan sualların izahını edəcəm. Görüşərik. Özünüzə müğayət olun. Allah'a emanla. Hələlik.